Va alaykum <görlük> salam. Qardaş soruşur ki, bir müxaliflərin kitabı paylaşılıb. İndi biz bunu nə edirik? Yandaraq çıraq yoxsa nə edirik? Bilirsiniz, müxalif Allah beyn hansı müxaliflərdən? Hə, bidətçi, hicbiri və ya muməyidi və ya başqalarındandır. Bilirsiniz, tərcümə məsələləri belədir. O çün əhənə cinayət-i temayyur kitabını biz oxuyanda o dəstər var, qardaşlar. Görün abbakər saytına.com. Abbakər tre.meçidi.com. Orada dəstərl var. Orada dəstərlərdən biri kitabları oxuyuruq biz qardaşlarla. Cinayət təməyyül. Şeyx Ubeydil, mümeyyili cinayət olması. Onlar cinayətkardlar. Və mümeyyili cinayətdir. Hə. Xaïnlik idi. Sələfiliyə xaïnlik idi. Allatmaqdır, xəyanətdir dəvətə mümeyyili. Hə. Orda keçir bu məsələ, tərcümə məsələləri. Bu şəxsdir, şey tərcümədə baxılır. Məsələn, əgər sıfır tərcümədirsə, sıfır tərcümədir. Yəni tərcüməçi başqa mövzulardan ora idxal eləmiyib nəsə, öz fikirlərini ora salmayıb sadəcə sıfır tərcümədir. Və o mövzuda salamat tərcüməçi tərcüməçinin kitabı yoxdusa, eyb etməz istifadə eləməyik. Yox, əgər əgər salamat tərcüməçinin tərcüməsi varsa, Əlbəttə, ondan istifadə eləməyi daha yaxşıdır. Bir, ikinci də əgər o hizbi o bir dəçi öz fikirlərini ora salıbsa, təbii ki, orada artıq o tərcümədən istifadə eləmək olmaz. Hə, o tərcümədən istifadə eləmək olmaz. Bu ümumən kitablarda belədir. Tərcümə məsələlərində